Müdafiə naziri Zakir Həsənov qardaş ölkənin Milli Müdafiə naziri Hulusi Akarla da görüşüb. Görüşlərdə regional təhlükəsizlik, eləcə də Azərbaycanla Türkiyə arasında hərbi, hərbi texniki, hərbi təhsil və digər sahələrdə əməkdaşlığın perspektivləri müzakirə edilib. Azərbaycanlı nazir vətən müharibəsində qardaş Türkiyənin göstərdiyi mənəvi və siyasi dəstəyə görə bir daha minnətdarlığını ifadə edib. Sonra nazirlər jurnalistlərin suallarını cavablandırıblar. Görəcəyimiz işler çoxdur. Bildiğiniz gibi Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanın tapşırığı ilə bugün biz Azərbaycan ordusunda islahatlar həyata keçirməklə Türk Silahlı Qüvvələrin ordu quruluşuna bənzər bir islahatlar həyata keçirdirik. Bu istiqamətdə Türk Silahlı Qüvvətlərinin Azərbaycana böyük dəstəyi var. Ona görə də bu işdə də biz böyük yol hədd etmişik və burada görülən işlər təbii ki Azərbaycan ordusunun gücləndirməsinə aparır. Şuşa bəyannaməsi bizim için son derece açıklayıcı, son derece yolumuzu, önümüzü, stratejimizi belirleyici bir belge. Bu belge istikamette, bu çerçevede yaptığımız çalışmalar vardı. Bir taraftan askeri eğitim işbirliği konularında çalışmalarımız yoğun bir şekilde devam etmekte. Ve bu çalışmalarla birlikte savunma sanayi konusunda neler yapabileceğimiz, silahlı kuvvetlerimizin donanımı konusunda neler yapabileceğimiz karşılıklı görüşmeler yoluyla belirliyoruz. Ve bu konularda önemli adımlar attık, atmaya devam ediyoruz.